Arxeoloji qazıntılar zamanı aşkar edilmiş qılıncların bəzi nümunələri Arxeologiya Fondunda saxlanılır. Qılınclar arasında Talış Muğan mədəniyyətinə aid nümunələr də var. Muğan tipli qılıncların özelliği ondan ibarətdir ki, bunlar dəstəyinin yuxarısı daha çox yəhərvaridir. Və digər bir özelliği de ondan ibarətdir ki, bunların bəzi nümunələrində həm dəmir tiyələri olur, həm də tunç tiyələri olur. Ancaq dəstəkləri isə ümumiyyətlə ancaq tuncdan ibarət olur. Məsələn, arxeoloq bu xüsusiyyətinə görə arxeoloq İsaq Cəfərzadə onları iki qrupa ayrılmışdır. Bunların da elə ki, ölçüsü demək olar 60-70 sm arasında dəyişir. Ekspozisiyada qədim dövrlərə aid qılınclar da var. Bunlardan hərbi dəstələrin silahlanmasında istifadə olunub. Sonraki dövrlərə aid qılınclar bizdə Torpaqqaladan tapılıbdır, Mingəçevirdən deməli antik dövr, sonra erkən orta əsrlər dövrünə aid, yaxud da inkişaf etmiş orta əsrlər dövrünə aid qılınclarımız da vardır. Bunlar da belə deyək ki, əsasən dəmirdən hazırlanıb. Və qılıncların hamısı da əsasən tökmə üsulu ilə, yəni tökmə, soyuq döymə, isti döymə üsulları ilə hazırlanıbdır.